bir ergen var. Onun nəticələrindən nə görə 2019-cu ildə 20 mindən artıq yani böyle çantalar. Hansı ki 100 mindən artıq xəstə isə hələ də gözləmə listindədir. Bir illik yaşam aradası 98% living canlıdan canlıya böyrək transplantasiyalarında 98%-ə qədər çatır. Ama ölülərdən götürülmüş böyrək transplantasiyalarında isə 95%-ə qədər çatır. Yani bayaqları qeyd elədiyim kimi bax canlıdan canlıya böyrək köçürmələrində həm bir tərəfdən əməliyyatdan sonraki nəticələr yaxşı olur, digər tərəfdən yəni az gözləmə vaxtı olur, dializdən az yəni dializdə az olurlar nisbətən və bir ay müddətində demək olar ki, əgər donor hazırdırsa bu proseduranı yerinə yetirmək mümkün. Həm də məsələn canlıdan canlıya böyrək köçürəndə məsələn köçürülən böyrəyin ömrü ölülərdən köçürülür. Böyrəklərin ömründən demək olar ki, iki dəfə. Böyrək transplantasiyaları təbii ki, öz-özünə belə bir yəni səviyyəyə gəlib çatmayıb. Bir neçə, belə deyim ki, dönəmlər olub ki, bunlar böyrək transplantasiyanın bugünə gəlib çıxmasını böyük yəni, səbəblər. Bunlardan birincisi, mən deyərdim ki, yəni, damar anastomozlarının texnikasına daxil edilməsi, bilirsiniz ki, 1930-cu ildə bu Alexis Carrel tərəfindən həyata keçirilir və o onun üçün Nobel alır. Ondan sonra Joseph Murray isə birinci bilirsiniz, böyrək transplantasiyası 1954-cü ildə Boston'da yerinə yetirilir və bunun nəticəsində də iki qardaş yəni, arasında keçirilən transplantasiya müvəffəqiyyətli bir prosedur olur və buna görə də Murray hətta 1990-cı ildə Nobel mükafatını alıb. Digər tərəfdən yəni digər sıraşlar yəni bu yolda yəni bu İmoran deyilən yəni azad yerlərin 1960-cı ildə bura daxil edilməsi, praktikaya daxil edilməsi, sonra 70-ci, 80-ci illərdə bir neçə müsüfəsi dərmanların daxil edilməsi, digər tərəfdən isə Amerika Birləşmiş Ştatlarında UNOS deyilən müttəşkilatın ərsiyə gələrək yəni bu organ transplantasiya qayda qanunlarını həyata keçirilməsi təbii ki, böyrək transplantasiyalarında böyük dövrün açılmasına səbəb olmuş. Yəni, böyrək transplantasiyalarına kimlər kötü ola bilər? Bunlar, yəni, GFR deyilən rejimi var. Yara bandı var. Bəli. Doktor, səsimiz belə biraz qırıq-qırıq gəlir, deyirlər. Alo? İndi aydın gəlir, doktor. Bayaq İndi səsimiz. Gəldim. Bəli. Bəli. Böyrək transplantasiyalarının göstərişlər hər bir xəstədə əgər yəni dializdən asılı olan yəni, təbii ki kroniki dializ terapiyasində malik olan xəstələrdə GFR əgər glomerular filtration rate deyilir. O əgər 20-dən aşağıdırsa bunda xəstələri dializ göndərilir. Eyni zamanda yəni onlar transplantasiya üçün artıq müayinələrin başlanması və göstərişi olur. Yəni. Əks göstərişlər, yəni burada başqa əməliyyat transplantasiyaları olduğu kimi aktiv infeksiyalardır, aktiv yəni, xərçəng xəstəliklərinin olması, xəstələrin bir sıra deyək ki, narkotik maddələrdir, filanlardır. Bunların aktiv sürətdə qəbul edilməsi, ondan sonra psixiatrik xəstəliklərinin aktiv olması və kontrolda olmaması ola bilər. Eyni zamanda bəzi xəstələr yəni dərman qəbul etməyə, dializ terapiyasını
regular olarak gitmirlər. Onda bu da yəni gələcəkdə hətta transplantasiya da olsa da belə yəni, onların yəni dərman atmaması nəticəsində o böyrəklərin tez sıradan çıxmasına səbəb ola bilər. Əməliyyatdan qabaq, yəni xəstələr tibbi tərəfdən müayinə olunmalıdır. Ürək damar xəstəlikləri, böyrək xəstəlikləri, infeksiyə görə yəni xəstəlikləri də müayinə olunmalıdır. Cərrahi tərəfdən müayinə olunmalıdır təbii. Cərrahi tərəfdən damarları yoxlanmalıdır, uroloji nəzərdən yoxlanmalıdır ki, o uretra diastasisi edilməndən sonra nə cür funksiya göstərəcək. Və lazım olursa da bəzən kompleksiyon olur bəzən. Doktor müayinəsi də aparılır, o damarlara baxılır. İmmunoloji müayinələr, yəni EBO, ondan sonra HLA tipləri də bunlar hamısı yoxlanılması gələcəkdə müəyyən risklərin ağırında olur. Bundan başqa bayaq qeyd elədiyim psixoloji və sosial evalı müayinəsi də lazımdır ki, bu da yəni gələcəkdə xəstələrin yəni hər hansı bir deyək ki, o dəstəklərinin olub olmaması cəhətdə müayinələrin yəni əməliyyatdan qabaq alınması sonradan da bu istiqamətdə fikirlərin yəni formalaşması digər tərəfdən də bunların o cəhətdə deyək ki, xəstəliklərinin əvvəlcədən yəni bilərək yəni olası sürətdə yəni dərmanlarla kontrol edilməsi çox əhəmiyyət daşıyır. Bir neçə tip, yəni mən deyərdim ki, böyrək transplantasiyası artıq növləri deyə bilərik. Açıq böyrək transplantasiyası və robotik böyrək transplantasiyaları. Burada mən gördüyünüz kimi artıq yəni açıq proseduralardan başqa bir neçə mərkəzlər, mən deyərdim Amerikada artıq mərkəzlər var ki, onlar robotik olaraq da böyrək transplantasiyaları əsas mərhələlər, mən burada çox vaxt demək istəmirəm. Bu açıq göstərdiyim burada açıq böyrək transplantasiyalarının etaplarıdır. Gördüyünüz kimi burada kəsi aparılır. Fərqli alətinin göstərildiyi yəni, formasında bir kəsi aparılır, damarlar çapılır. Daha çox xarici iliyak arteriya və vena tapılır, bura böyrəyə və onunla da əməli başa çatdırılır. Burada mən burada göstərmişəm, yəni böyrək transplantasiyası olduqdan sonra onun necə perfüz edib, perfüz yolunu, yəni öz rəngini gəlməsi burada göstərilir. Bayaq elədiyim kimi populyarlığını getdikcə artırır robotik böyrək transplantasiyaları. Bu bir neçə yəni, mərkəzlərdə hal-hazırda məsələn elə mərkəzlər var ki, bir kəsikdən yəni yerləşdirilmiş yəni, single port deyilir. Oradan yəni alətdə daxil edilərək böyrək qarın daxil olur. İndi biz gəldik necə deyirlər əsas məsələmizə. Burada əməliyyatın sonrakı mərhələ. Əməliyyatdan ilkin, yəni əməliyyat vaxtı, əməliyyatdan sonra ilkin vaxt xəstələr daha çox, ürək transplantasiya xəstələri daha çox reanimasiya şöbəsinə çox da belə yerləşdirilir. Bəzi mərkəzlər var ki, onlar reanimasiya şöbəsinə yerləşdirilir. Bəzi mərkəzlərdə isə reanimasiyadan yəni, bir vaxt mərhələ intensiv terapiya deyirlər, intensiv cərrahiyyə terapiyası deyə belə bir yerdə yəni yerləşdirilir və bir neçə müddətində xəstələrə baxılır. Onun üçün yəni əsas prinsip ondan ibarətdir ki, yəni bu xəstələrin hemodinamik stabilliyinə baxılsın, maye elektrolit balansı nəzərə alınsın və korreksiya olunsun. Eovolemik bir status alınmalıdır. Xəstələrin silik razına ondan sonra onların o monitoring olunaraq həyatı vacib olduğuna
orqanlarının funksiyalarına, yəni tənəffüsdür, ondan sonra təzyiqdir, pulsdür, temperaturasıdır, bu kimi yəni funksiyalara baxılaraq, yəni onlar əgər dəyişkənlik varsa, onlar korreksiya olunur. Onun üçün də məsələn, mən deyərdim ki, xüsusilə yəni, tez-tez bəzi mərkəzlərdə fərq edir, amma əsas ondan ibarətdir ki, yəni, xəstələr e-volum statusu. Bilirsiniz ki, xəstələr dializ olan bir sorun, yəni, olar ki, təzidli yüksək olur. Yəni, məsələn, əksər hallarda hətta bəyənməsə də çalışan oradakı işçilərə, hətta bəyənən bir kriteriyalar da verirlər ki, təzid gətirir, sistolik qan təzid 130-160 arasında olur. Əgər yüksək olursa, o anastomozların da təzə anastomozların belə zədələnməsinə səbəb ola bilirsə, təzid digərsən aşağı olarsa, təzid isə bu isə arteriyanın, venanın tromboluna səbəb olur. Buna görə də bu çox mühümdür ki, xəstələrdə ilkin olaraq bunu həyatı vacib olanı, funksiyonları da təzir edir. Tənəfüs mərkəzi sinir sisteminin funksiyonları da var. Bütün vədə varsa sisteminin funksiyonları da bunlar kifayət dərəcədə test-test monitorunu olaraq yoxlanırsın və eyni zamanda biz məsələn 8 saatdən bir ilkin bir gün müddətində xəstələrin ümumi qan analizini, ondan sonra ümumi BMP-li, yəni biokimya analizləri, qaraciyyər funksiyalarıdır, ürək funksiyalarıdır. Bunların hamısını yəni, tez-tez yoxlamaq lazımdır ki, sizdə də bir fikir yaransın ki, görək çalışır, yoxsa çalışmır. Xüsusilə də ki, məsələn, maye köçürülməsi, maliyyət köçürülməsi daha çox mərkəzdən mərkəzə yenə də fərq edir. Amma əksər mərkəzlər yəni belə maliyyət köçürülməsini deyək ki, bir CC by CC deyilir. Belə. Yəni, əgər bir saat müddətində məsələn, xəstə deyək ki, CD 100 ml olubsa, növbəti saatda həmən o 100 ml qədər xəstəyə maliyyət köçürülür. Yəni, baseline IV fluid deyirlər, yəni elər ki, xəstənin əsas müayə köçürülür. Məsələn, deyək ki, çəkisindən çəkisində fərq edir, amma əksər xəstələr bir saatda deyək ki, 125 ml və ya da 150 ml müayə tələb edir. Onun üzərində də, yəni məsələn, 100 ml əlavə edir, deyək ki, bir saatda 100 ml müayə köçürülməsi məsələt olur. İndi bax, burada mən qeyd elədiyim, burada mən qoymuşam bura. Upstate, məsələn, Medical University bizim xəstələrimizin bir tip istiqamətləndiricisi var. Harada biz necə edirik, yəni protokollaşdırılmış bir belə bir formatda var yazılı. Biz onu uyğun şəkildə edirik. Yəni, xəstə, yəni böyrək transplantasiyası olunmuş xəstəyə. Ümumi belə, ümumi cərrahi xidmət ən başda, burada gördüyünüz kimi, burada yəni atma, yəni rədd etmə əleyhi dərmanlar var. Yəni antirejektin dərmanlar deyirlər. Bu da yəni mütləq xəstəyə əməliyyatın sonunda verilir. Əməliyyatın qabaq bilirsiniz, yəni biz xəstələrə induction tərəfi deyirlər, yəni giriş tərəfi. Yəni şey antirejektin tərəfi. Onun üçün biz ən çox yəni istifadə edirik. Daima qlobulin deyilmə, dərmin qlobulin istifadə edir. Onun üç dozada biz. Doktor, çox üzr istəyirəm. Səsiniz çox uzaqdan eşidilir deyirlər. Biraz yaxına gəlsəz, mümkündür mü? Yaxına gəlməlisiniz. İndi necədir? Həm yəqin İndir. Sonra biraz bək danışaram. Onu kompensasiya edirək. Onu deyirdim, yəni xəstələri ümumi cərrahi terapiyadan başqa rədd etmə əleyhi dərmanlar da götürülməlidir, verilməlidir. Bu thymoglobulindir, bu induction terapiyada istifadə olunur, amma sonraki bir neçə, bir iki gün müddətində xəstə reanimasiyada məsələdə olduğu müddətdə xəstənin o çəkisinə uyğun şəkildə verilir. Yəni. Digər
derman tacrolimus deyirlər. Bu tacrolimus da ondan sonra saklosporendir. Bu dermanlar da yani mütləq verilməlidir. Üçlü terapiya deyilən onun bir komponentləridir. Digər derman isə selsep MMF deyilən derman var. Bu da antimetabolik dermandır. Və digəri isə yani steroidlər. Yani biz əməliyyatdan birinci günü induction vaxtı biz 500 mg solumedrol deyilən derman verilir. Bundan sonraki günlərdə isə növbəti gün 150, növbəti gündə 125, belə-belə yəni belə azaldıla-azaldıla xəstələr və bir neçə gündən sonrası xəstə artıq bir 15-20 gün müddətində onlar bir 5 mg-a qədər düşür. Ondan sonra yəni bunlar ömür boyu dərmanları istifadə edir. Yəni belə reanimasə şöbəsində olduğu bir müddətdə belə intensiv terapiya şöbəsində olduğu müddətdə belə xəstələrdə bir sıra ağırlaşmalar meydana gəlir. Baxmayaraq ki bu qədər intensiv terapiya aparılır, bir sıra yəni ağırlaşmalar meydana gəlir. Bunlardan ən birincisi mən deyərdim ki, daha çox rahat edici əməliyyatdan sonraki qan axmalar. Yəni, qan axma olan vaxtı reanimasiyada xəstələrdə yəni bu bilirsiniz bu xəstələrdə trombositlərin funksiyası pozulur leukemiya nəticəsində. Buna görə də bunlar belə qan axmaya çox meylli olur. Bu da məsələn reanimasiya şöbəsində intensiv terapiyada xəstələri müşahidə edəndə mütləq onu təzyiq edir. Onlara baxmaq lazımdır. Bir aşağı düşürsə təzyiq edir. Təhlükəli olarsa. Bunlar yani, baxmaq lazımdır. Burada qalaxma var yoxsa yox. Cərrahiyyə yerinə, cərrahiyyə olunmuş yerə baxmaq lazımdır. Orada hematoma bəzin görür. Cərrahiyyə ağrı olur. Hemoglobinə baxıb, yani, hemoglobin hematoma baxmaq lazımdır. Hansı təbiyyədədir. Adətən 8-in altında olanda bu fikirləşmə olar, haradasa bir qalaxma var. Əksər vaxtlarda, yəni 30% hallarda xəstələr hətta təkrar olaraq yəni əməliyyatxanaya götürülür orada. Artıq bu hematomanı digər ağırlaşmalardan biri sidik ifrazının azalmasıdır. Yəni sidik ifrazının kəskin sürətdə azalması yəni ürəyin funksiyasının pozulması ola bilər. Amma bunun üçün də əgər sidik azalması olarsa, adətən yəni folik kateteri olur məsələlərdə. Ya folik kateteri yoxlanılır ki, orada bəzən blokaj ola bilər. Onlara yoxlanılır ki, axın olsun. Digər tərəfdən əgər görünsə ki, yəni yox, axın var, hər şey qaydasındadır. Xəstə təzir olur, yəni doktor aldı. Səs müayinəsi aparılır, damarlara baxılır. Əgər damarlar görünürsa, onda başqa yəni, fikirləşmə olar ki, bəlkə xəstədə rədd etmə, yəni rejeksiya ola bilər. Bunun üçün də yəni, xəstədən təzir olaraq bəzən biz biopsiya edib, ürəyin o funksiyasını ürək, yəni morfoloji olaraq baxırıq ki, xəstədə rədd etmə var, yoxsa yox. Yəni, digər ağırlaşmalardan biri də transplantasiya olunmuş olmuş qraftın trombozudur. Bu, təqribən 1% hallarda baş verə bilir. Bunun da risk faktorları olaraq, yəni texniki dağıtıq olur. Digər tərəfdən, yəni hiperkoagulabl vəziyyət səbəb ola bilər. Donorların əlaqədar olaraq müəyyən problem ola bilər. Bəzən biz pediatrik böyrəklər köçürürük. Onların damarları bilirsiniz, balıq olur, onun nəticəsində ola bilər. Bundan sonra damarların müxtəlif pozisiyada sıxılması və yaxud da ki vurulması nəticəsində bunlar ola bilər. Digər tərəfdən, yəni əgər qraftın trombozu olursa, tez müddətdə yəni xəstə əməliyyatxanaya götürülüb, orada yəni trombektomiya əməliyyatı icra olunmalıdır ki, bəlkə o qraftı xilas eləmək mümkün olsun.
Aslında mən sizə deyim ki, əksər vaxtları xilas eləmək mümkün olur. Yani. Çünki bayaq qeyd etdiyim kimi vaxt keçir. Yani, kapıları altrasan edirsən, ondan sonra məsləhətləşirsən, vaxt gedir və əməliyyathaneye götürəndə xəstə artıq gec olur. Ona görə də ilkin vaxtdan yani, tez müşahidələrin aparılması çox mühümdür. Xəstənin təzyiqindən aşağı düşməsi və ya da yuxarıda, bayaqları qeyd elədiyim kimi, xəstənin təzyiqin aşağı düşməsi birinci növbədə yəni, siz fikirləşdirilməlidir ki, burada yəni, qalxma ola bilər. Bunun üçün də mütləq buna xüsusi olaraq yeri nəzər yetirilməlidir. Bu təzyiqin aşağı düşməsi vazodilatasiya işinin nəticəsində ola bilər, ürəyin infarktı nəticəsində ola bilər, ürək çatmamasının sonra hipoksiya nəticəsində də ola bilər. Bunları da nəzərdə tutulur. Əməliyyatdan sonraki təzyiqin yuxarı olması da katekolon amillərin yüksək səviyyədə olması və çoxlu mayenin köçürülməsi nəticəsində. Həm üstündə tacrolimusdur, cefalosporindir, steroiddir. Bunlar hamısı işte, təzyiqi yuxarı qaldıra bilən dərmanlardır. Bunların nəticəsində ola bilər. Börek funksiyalarının əməliyyatın ilkin fazalarında funksiya olarak yani immediate IGF deyilir, immediate graft function ilkin olarak güzel graftın funksiyaya göstermesi, yavaş graft function olması ve yani delay deyilir, yani gecikmiş börek funksiyası olması müşahidə olabilir. Bu, yəni, mən böyrək transplantasiyanın ilkin əməliyyatdan sonraki dövrü haqqında bu qədər. Yəni, əgər sizin gələcəkdə bu haqda daha dərin məlumat almaq istəsəniz, mən bu referans qoymuşum. Peter Morris'in kitabı var, Kidney Transplantation, Principle of Practice. Çox yaxşı bir kitabdır, geniş. Bunu daha siz gələcəkdə oxuyub daha geniş İndi mən böyrək transplantasiyasından danışdım. Keçirəm indi qaraciyyə transplantasiyalarına. Qaraciyyə transplantasiyaları daha çox, yəni intensiv terapiya müayinəsi, müşahidəsi və terapiyası ehtiyac olan bir yəni, sahədir. Əsas iş, yəni qaraciyyə transplantasiyalarında aparılır. İndi qaraciyyə transplantasiyalarını bu reanimasiya şöbəsində, intensiv terapiya şöbəsində aparılan müayinənin ya müalicənin keçməmişdən qabaq biraz yenidə məlumat vermək istərdim. Bunu deyim ki, qaraciyyə transplantasiyaları daha çox həyatı xilas edici bir prosedur. Yəni böyrək transplantasiyaları həyatı hardasa həyat keyfiyyətini yaxşıladır. Amma qaraciyyə transplantasiyası olmasa insanlar ölür yəni. Yəni insan həyatını xilas edici bir birinci olarak 60'larda, 70-ci illərdə bir eksperimental qaraciyyə transplantasiyaları həyata keçirildi. Amma məsələn təsəvvür edin ki, 60'larda başlasa da bir illik yəni yaşam 30% olur. Yəni səviyyədə. Bu qaraciyyə transplantasiyalarının yəni Thomas Stars'ın adını çəkmədən o tarixini deyə bilməzdik. Bilirsiniz ki, yəni 1963-cü ildə Thomas Stargell birinci dəfə yəni başlayıbdı transplantasiya etməyə, amma çox təəssüf ki, xəstələrinin hamısı ölüb və ondan sonra yəni 3 il yarımlıq bir moratorium elan olunub. Ondan sonra o 1967-ci ildə təkrar yəni Colorado'da başlayıbdı tekrar cəhd edib və bu dəfə 67-ci ildə müvəffəq olubdur və ondan bu sonra da başlayaraq, yəni Colorado'da hardasa 170 qaraciyyə transplantasiyası çox aşağı, yəni 5 illik təsəvvür edin ki, 20% sağalma olubdur, sağ qalım 20% olubdur. O sonradan keçibdi University of Pittsburgh'a, Pittsburgh şəhərində. Orada fəaliyyətini davam etdirir və 70-ci, 80-ci illərdə də orada fəaliyyətini davam etdirir.
Bu transplantasiya, qaraciyər transplantasiyalarında texniki inkişafdan başqa bir sürü immunosupresiv dərmanların kəşfi, yəni klinik praktikaya daxil olması çox imkan veribdir. Qaraciyər transplantasiyalarına xüsusi olaraq da məsələn 1979-cu Saklosporinin İngiltərədə Roy Cohn tərəfindən praktikaya gətirilməsi, sonradan onun Amerikaya gətirilməsi, Tacrolimusun 90-cı illərdə klinik praktikaya daxil edilməsi və eyni zamanda yəni zaman-zaman yəni qaraciyər transplantasiya texnikalarının təkmilləşdirilməsi, digər tərəfdən canlıdan canlıya qaraciyər transplantasiya praktikasının 80-ci illərin sonunda daxil olunması, bir qaraciyərin iki yerə ayrılması nəticəsində daha çox insanlara köçürə bilməsi də yəni müvafiq təkmin verici mərhələlər sayıla bilər. Yəni mən burada çox vaxt itirmək istəmirəm. Burada qaraciyər transplantasiyalarının daha çox göstərişlər qeyd olunub. Bu alkohol nəticəsində qaraciyərin funksional itməsi ola bilər, hepatitlər nəticəsində C, B, xolestatik xəstəliklər, yəni birincili qaraciyər sirrozu, ondan sonra birincili sirrozu olunmuş xolangit nəticəsində, bir sürə metabolik xəstəliklər nəticəsində, Wilson xəstəlikləri, bir sürə qaraciyər, yəni şiş xərçəng xəstəlikləri nəticəsində qaraciyər transplantasiyaları, mümkün hepatitlər qarşılamaları, xolangiya qarşılamaları, hətta metastatik kolorektal kanserinin nəticəsində belə yəni olan qaraciyər şişlərində transplantasiyalar mümkündür. Bu yəni hər bir sadaladığım xəstəliklər birbaşa təsir deyil. Yəni o qaraciyər transplantasiyalar o zaman həyata keçirilir ki, bu xəstələrdə siroz olsun, yəni necə deyirlər, o son dönem qaraciyər xəstəliyi inkişaf eləsin. Bu son dönem qaraciyər xəstəliyinin də əlamətləri bildiyimiz kimi asiddir. Əsid olmasıdır. Ondan sonra ensefalopatiyadır. Qaraciyərin dişkin funksiyalarının pozulması. Qaraciyər xərçəngi gördüyünüz kimi ötrofagusun ətrafında o varikozların inkişaf eləməsi nəticəsində həyat üçün təhlükəli olan qanaxmaların baş verməsi, bunlar hamısı qaraciyər transplantasiyası üçün göstərişdir. Digər tərəfdən, yəni ildırım sürətli qaraciyər transplantasiyası baş verə bilir. Bilirsiniz, yəni müxtəlif o asetaminofen, yəni o parasitomu dediyiniz dərmanların həddən artıq çox yəni qəbul olunmasıdır. Ondan sonra virus hepatitləri nəticəsində Budd-Chiari sindromudur, HELLP sindromudur, göbələk eğilməsi nəticəsində alınan olunan qaraciyər çatışmazlığıdır, Wilson xəstəliyidir, yəni hamiləliyərdə bəzən qaraciyər çatışmazlığı inkişaf edir. Bunların hamısı yəni, qaraciyər yetməzliyinə səbəb ola bilər ki, bu da qaraciyər transplantasiyasını göstərişdir. Yəni, burada İldirim sürətli qaraciyər çatışmazlığında King's College kriteriyası deyilən bir kriteriyalardan istifadə olunur. Yəni bu da King's College bilirsiniz, Londonda bir böyük bir qaraciyər transplantasiyası mərkəzinin yeridir. Orada onlar yəni retrospektiv müayinə tədqiqat apararaq belə bir nəticəyə gəliblər və müəyyən kriteriyaları daxil edirlər. Bu kriteriyalardan istifadə edərək qaraciyər transplantasiyası üçün olan xəstələri seçmək mümkündür. Əməliyyatın qabaq, yəni yenə də xəstələr hər tərəfli yoxlanılmalıdır. İşte, çox böyük qaraciyər transplantasiyası böyük əməliyyatdır. Hər tərəfli tibbi nöqteyi nəzərdən kardiya, ağciyər və ürək tərəfindən optimizə olunması, ürək funksiyalarının yoxlanılması, ondan sonra şiş screeningi aparılmalıdır və müəyyən dərəcədə hətta elə şişin elə bir nəticəsi, elə bir stadiyada, elə bir mərhələdə ola bilər ki, onlar bu şişi balacalaşdırılması üçün və yaxud da ki, ilkin olaraq bir intervensiyon radioloq vasitəsilə
onlara bir manipülasiya aparılması. Burada karaciğer transplantasiyasında da əks göstərişlər var. Burada yenə də ürək damar xəstəliklərinin olması, pis, yəni rezervlərin aşağı səviyyədə olması əks göstərişdir. Ondan sonra infeksiyon, yəni kontroldan kənar sepsis olunmasıdır. Xəstələrdə yəni dəstək kifayət dərəcədə deyilsə, bu da yəni karaciğer transplantasiyasının əks göstərişdir. Digər tərəfdən böyrəkdə olduğu kimi burada da yəni xəstələrdə narkotik maddələrin qəbul olunması, ondan sonra digər tərəfdən elə xəstəliklər ola bilər ki, yəni bu karaciğerdə şiş xəstəliklərində əgər bədənin başqa yerlərində yayılmışsa artıq bu da karaciğer transplantasiyaları təbii ki donorsuz mümkün deyil. Biz bir neçə tip bizim donorlar var. Bunlar yəni beyin ölümü nəticəsində olan donorlardır. Ürək DCD donorlar deyirlər. Ürək ölümü nəticəsində olan donorlar var. Və digər tərəfdən yəni bildiyiniz kimi living donorlar deyilən canlı donorlar var ki, onlardan istifadə edərək karaciğer transplantasiyasını yerinə yetirmək olur. Mən burada yenə də çox dayanmaq istəmirəm. Donor cərrahiyyəsi nə cür aparılır? Bunlar ayrı-ayrı etaplardadır. Bu da yəni bu şəkildə gördüyünüz kimi bu hepatektomiyanı göstərir. Yəni resipientdə qaraciyərin çıxarılması hepatektomiya biz deyirik və yeni bir qaraciyər olaraq gətirilib götürülməsidir. Bildiyiniz kimi burada yəni orta xətt və yaxud da ki iki tərəfi Mercedes kəsiyi deyilən bir kəsi aparılır və yəni həmin nahiyə sağ qaraciyər yəni aşkar çıxartmaq üçün həmin nahiyə damarları və yaxşı çatmaq üçün yəni kəsiklər aparılaraq bu yəni prosedura yerinə yetirilir. Gördüyünüz kimi ayrı-ayrı hesabları hepatektomiyanın qaraciyərin o deyək ki, qapı nahiyəsinin diseksiya olunması ola bilirsiniz. Ümumi ödəxarı, ondan sonra portal vena və qaraciyərin damarları, qaraciyərin arteriyal damarları var. Bunlar yəni izolə olunaraq yəni növbəti etapa hazırlanır. Bu onu deyim ki, bir neçə burada da modifikasiyaları var. Yəni aşağı boş venanın yollarının portal venanın rekonstruksiya olunması və eyni zamanda yəni bayaqları qeyd elədiyim kimi hətta elə bir prosedura var ki, əlavə bir qaraciyər belə götürülə bilər xəstələrə. Bu çox az yerinə yetirilir, amma yenə də o praktikada var. Xüsusilə də ki, İngiltərədə yanda olan auxiliary qaraciyər transplantasiyası deyilən bir proseduranı yerinə yetirilir. Bu living donor deyilən, o yəni canlıdan canlıya qaraciyər transplantasiyasıdır. Bunun filosofiyası təbii ki, o ölülərdən götürülmüş qaraciyər transplantasiyalarından fərqlənir. Mən misal üçün deyim ki, bu daha çox yayğındır. Şərq ölkələrində, daha çox Yaponiyada, ondan sonra Cənubi Koreyada, bizim ölkədə, ondan sonra Türkiyədə ən çox yayğındır. Amerika Birləşmiş Ştatlarında isə daha çox, yəni ölülərdən götürülmüş qaraciyər olur. Canlıdan qaraciyər götürülməsi faiz etibarilə təqribən 3% hallarda 3-4%-dir Amerika Birləşmiş Ştatlarında. Eyni zamanda bu şamil olunur Avropa ölkələrində. Gəldik ki, necə deyirlər o əsas məsələyə? Əməliyyatdan sonraki müayinə. Əməliyyatdan sonra təbii ki, bayaqları qeyd elədiyim kimi qaraciyər transplantasiyası çox böyük bir travmadır xəstə üçün, başqa digər orqanlar üçün. Ona görə də bütün olaraq xəstə bəyənməsi şöbəsinə hələ çatmamışdan belə əməliyyatxanadan bəyənməsi şöbəsinə yəni, əlaqə saxlanılır ki, xəstə artıq gəlir. Bunun üçün yəni, bəyənməsi şöbəsi hər şeyi hazırlaşır və bu yəni bəyənməsi şöbəsi əməliyyatxanadan ilkin olaraq yəni
əmin olmalıdırlar ki, xəstə stabil sistemə daim, yəni əməliyyatdan sonra reanimasiya şöbəsində o stabil şəkildə. Bunun üçün də ASET sisteminə fikir verilir, hemodan dinamik stabil olmasına fikir verilir. Əməliyyatdan sonraki bilirsiniz ki, ezikin aşağı bir qədər müddətdə olması xəstələrdə arterial tromboza səbəb olur. Bəzən xüsusilə də ki, canlıdan canlıya qaraciyyə transplantasiyalarında arteriyalar çox balaca olur. Ona görə də onlar tez, daha tez tromboza məruz qalırlar. Yani. Bəzən xəstələrdə qanaxma olur. Bilirsiniz ki, orada çox sayılı damarlar tutulur, kəsilir, bağlanırlar. Bəzən görürsün ki, o damarlardan açılması nəticəsində xəstələrdə ağır qanaxmalar meydana çıxa bilir. Buna görə də çox diqqətlə xəstələri izləmək lazımdır. Burada mən qeyd eləmişəm xüsusi olaraq əməliyyatın sonrakı resipientlərdə nələrə fikir vermək lazımdır. Burada bu cədvəldə bunlar qeyd olunub. Məsələn, əməliyyatın sonrakı bir dövrdə amadə olaraq, yəni INR deyilən, International Neuralation Ratio deyilən bu sistemi PDD baxılır. Laktat, ondan sonra protobilirubindir, glukozadır. Ondan sonra qaraciyərin transaminazalarıdır. ALT, AST, bu kimi qaraciyər funksiyalarıdır. Qaraciyər testləri yoxlanılır. Bu daha çox gördüyünüz kimi daha çox qaraciyər rəhvənin necə funksiya göstərilməsini sizə göstərə bilər. Digər tərəfdən xəstəyə ventilyator, yəni ağciyər sisteminə fikir vermək lazımdır. Ağciyərin nə cür yəni ventilyator olunması və bəzi hallarda onlar ventilyatorlardan asılı bir vəziyyətdə olurlar. İlkin qaraciyər transplantasiyadan sonraki dövrdə buna görə də diqqət yetirilməlidir. Bundan sonra daha çox yəni fikir vermək lazımdır ki, bəzi xəstələrdə ilkin olaraq yəni ekstubasiya olunması məsləhət olunur. Vaxtında ekstubasiya olunmasına diqqət etmək lazımdır. Yenə də xəstələrdə maye köçürülməsi, mayelərin nə cür nə miqdərdə, hansı komponentlərdə köçürülməsi çox diqqət yəni göstərilməlidir. Xəstələrdə mərkəzi venas təzyiqinə baxmaq lazımdır. Bəzi hallarda bilərəkdən yəni aşağı təzyiq götürülür ki, xəstələrdə o böyrəyin o venalarını yəni yaxşı venalarının yəni tezliklə yəni necə deyilir belə venous outflow deyilir. Əgər venous outflow venous təzyiq aşağı olmazsa onda qaraciyərlərdə belə durğunluq əmələ gəlir. Bu da qaraciyərin funksiyasından itirilməsinə səbəb olur. Ondan sonra bildiyi bayaqları qeyd elədiyim kimi diqqət yetirmək lazımdır. Qaraciyərdə o qalaxmalara digər baxmaq lazımdır. Bir tərəfdən isə başqa transplant organları kimi yenə də rejection medication, yəni rədd etmə əleyhi dərmanlar, yəni kalsium yorum inhibitorlar, tacrolimusdur, cyclosporindir, ondan sonra kortikosteroiddir. Bunlardan yəni nəzərdə tutulmalı. Bəzi hallarda qaraciyyə transplant xəstələri antibakterial müalicəyə də ehtiyac olur. Onlara da yəni diqqət yetirmək lazımdır. Əməliyyatdan sonraki dövrdə hansı çətinliklər olur qaraciyyə transplantasiyalarında? Bu birinci növbədə mən deyərdim yəni qan itirmələr. Qan itirmələr səhv edirəm ki 1980-ci illərdə orta qara böyrə yəni qaraciyyə köçürülən xəstələrdə ortalama qan köçürülmə 20 vahid idi. Yəni 20 həftədədir. Xəstələr köçürülür ki, xəstə qalaxmalar. Amma indi məsələn indiki vaxtda 2003-cü ildə ortalama qan köçürülmə 2 vahid. Elə transplantasiyalar gətdik, köçürülmür. Yəni, məsələn, bizim belə xəstələr olub ki, onlara o cəvahi etniz deyilər, onlar heç qan qəbul eləmirlər. Yəni, onlara heç, məsələn, elə olub ki, heç
Yani indi cerrahi texnika çox işləyirdi. Buna görə də bu mümkün olur. Hemodinamik dəyişkənliklər. Bayaqları dediyim kimi təzyiqin aşağı düşməsi. Bəzən görürsən ki, hətta qan axımı yoxdur, amma xəstələrdə təzyiq aşağı səviyyədə olur. Bunun da səbəbi qaraciyər transplantasiyası xüsusilə vazoplejik sindrom deyilən bir sindrom və yaxud da ki, post transplantasiyon reperfüzyon sindromu olur. Olar bilər ki, yəni təzyiqin aşağı olmasına səbəb ola bilər. Bu da yəni elə ki, sistemik vascular resistance deyilir. Onun aşağısal düşməsi nəticəsində bilirsiniz, reperfüzyon nəticəsində nitrik oksid ifraz olunur. Digər yəni orqanlara da gəlib çıxır və vasodilation əmələ gələ bilər. Bu da təzyiqin aşağı düşməsinə səbəb ola bilər. İntensiv terapiya şöbəsində yəni işləyənlər yaxşı bilir, orada rutin edənlər də yaxşı bilir. Orada yəni sistemli bir xəstələrə yanaşma lazımdır. Burada yəni deyək ki, başdan biz ayağa qədər hamısı nəzərə almalıdır. Yəni, bu birinci növbədə başdan başlasaq, yəni neuroloji sisteminə baxmaq lazımdır. Yəni ona diqqət yetirmək lazımdır. Bunun üçün baxmaq lazımdır ki, onun quşunun bir vəziyyəti, quşu nə cür vəziyyətdədir. Yəni, bəzi xəstələrdə, yəni, xüsusilə alkoholik xəstələrdə, onların quşu çox belə dəyişir, dəyişkən bir vəziyyətdir. Ona görə də çox-çox müxtəlif, yəni, sistemlər var quşun yəni, ölçülməsi üçün, qiymətləndirilməsi üçün. Əgər xəstə, yəni, inkubasiya, ekstubasiya olunmursa, onların, yəni, ağır, bayaq gələ deyilən, böyük kəsikləri olur. Onların ağrıları üçün, yəni spesifik dərmanlar, yəni bəyənməsiz istifadə oluna bilirsiniz, morfidi, fentanildi, onun sedatsiya, onları sakitləşdirmək üçün, xüsusi, yəni benzer diazepinlərdən istifadə olaraq sakitləşdirici terapiya aparmaq lazımdır ki, xəstələr stresi düşməsin. Hətta ağrılar, yəni yüksək bəzi yəni, ağrı yəni, kəsmək üçün patient control PCA deyilir, patient control yəni əlcizi deyilir. O xəstənin özü də onu kontrol edə bilər. Amma daha çox elə ki, siz diqqət etməlisiniz ki, xəstədə kifayət dərəcədə ağrı olmasın. Bundan sonra neuroloji sistemdən başqa sonra, məsələn, siz baxmaq lazımdır mütləq tənəffüs sisteminə. Tənəffüs sistemində çalışmaq lazımdır ki, bayaqlarda qeyd elədiyim kimi, ilkin olaraq, yəni əməliyyat otağında belə ekstubasiya yəni, oluna bilir bəzi qrup xəstələr. Digərləri isə ilkin 8 saat müddətində, digərləri daha gec, amma ventilyatorlarla asılı olan xəstələrdə bəzən ventilyatorlarla asılı olan pneumoniyalar yəni əmələ gələ bilər. Əzərlərin yəni yorulması, traxeyaların zədələnməsi, bunlar hamısı yəni uzun müddətli inkubasiya olunmuş xəstələr üçün olan ağırlaşmalar. Buna görə də nə qədər tez bacarıb yəni inkubasiya. Əgər yox, xəstələr ventilyatorlarda hələ də qalırsa, belə bir sistem var, ventilyator bandlı, ventilyator deyək ki, ventilyator sistemi. Bu sistem vasitəsilə də yəni xəstələrə yəni ventilyatorun asılı olan o pneumoniyaların qarşısını almaq mümkündür. Bunun üçün də mən burada daha çox sadalamıram. Yəni bunun üçün yəni endotrexial qrupmanın subklaktik nahiyyəsinin hissəsində yəni o sorucu sistemin olmasıdır. Ağız nahiyyəsinin kifayət dərəcədə sanatçı olunmasıdır. Ondan sonra xəstənin başının yuxarı qaldırılması, ondan sonra digər yəni tez-tez sedasiyadan ayrı xəstələrə baxmaq lazımdır. Mümkündür, yoxsa mümkün deyil. Və eyni zamanda DVT profilaksiyası aparılması, yəni ümumi sonra deyək, mədədə xoraların qarşısını almaq üçün də aparılan profilaksiya tədbirləri
edilmeli. Ondan sonra yani, tabii ki yani, tənəffüs sisteminden sonra mərkəz, deyək ki, gastrointestinal sisteminə də diqqət yetirmək lazımdır. İlkin olaraq xəstələrə tez, qısa müddətdə, yəni bir-iki müddətində əgər xəstələri qidalandırılmasına çalışmaq lazım, əgər qidalanma bilmirsə, uyğunma aktiv olan deyilsə, onda xəstələrə nazogastrik tüb yerləşdirir, o feeding tüb deyirlər, qidalandırıcı borular yerləşdirib, o borularla xəstələrin qidalandırılmasını təmin etmək lazımdır. Digər tərəfdən də ki, o bayaq qeyd edildiyim kimi, stres korolara əmələ gələ bilir. Onun üçün də müvafiq dərmanlar, yəni o mədənin turşuluğunu aşağı salacaq dərmanlardan istifadə edərək bu profilaktikanı yerinə yetirmək olar. Xəstə təbii ki, əməliyyatdan sonra bütün o ürək damar sistemi monitoring olunmalıdır. Təzyiqidir, arteriyal təzyiqidir, bəzən arteriyal təzyiqi hətta arteriya daxili invaziv metodla təyin etmək mümkündür. Bəzi hallarda bəzi qrup xəstələr, kiçik qrup xəstələr ağciyər arteriyasını fəth edir, rəssasını edir yolu. Bəzi hətta exokardiografiyada falan mütəmadi olaraq ürək funksiyalarına baxmaq olur. Burada yəni çox-çox müxtəlif ağırlaşmalar, kardiya vaskular sistemində ağırlaşmalar meydana çıxırlar. Bu kardiyalar olması, təzyiqin aşağı düşməsi, hiperdinamik sirkulyasiyanın olması, bayaqları qeyd elədiyim kimi, bunlar hamısı yəni ürək damar sistemində meydana çıxa bilən dəyişkənliklər ola bilər. Xəstələr yəni ağır deyək ki, əməliyyat keçirilmiş bir xəstələrin təbii ki, bayaq mən qısa dedim, o qaraciyərin funksiyalarının yoxlanılması. Bu çox mühümdür. Bu qaraciyər qraftının, köçürülmüş qaraciyərin funksiyasının əməliyyatında yoxlanılması və əməliyyatın reanimasiya şöbəsində yoxlanılması çox mühümdür. Məsələn, əgər əməliyyatxanada qaraciyər transplantası etdikdən sonra biz baxırıq xərcini. Yəni ki, orada ödən var yoxsa yoxdur. Ondan sonra transplantasiya perfüzyondan sonra öd ifraz eləyir. Öd ifraz eləyəndə bu xoş xəbərdir. Biz deyirlər. Yəni ki, o göstərir ki, qaraciyər artıq funksiyaya başlayıb. Reanimasiya şöbəsində də yenə də yan laborator müayinələrlə bayaqlara qeyd elədim, ayınlardır, qaraciyər izinləridir. Bunlar hamısı yoxlanılmalıdır ki, qaraciyərin o funksiyası haqqında bir fikir olsun. İndi bəzi hallarda hətta bir 3-5% hallarda qaraciyər funksiyası deyilir, primary funksiyası, birincili funksiya göstərməmək. Bəzi hallarda funksiya göstərmək təkrar, yəni qaraciyər transplantasiyasına ehtiyac olur. Bu da nəzərə alınmalıdır. Qaraciyərin enzimləri 5000-dən artıq yuxarı olursa, o artıq ilkin olaraq birincili funksiyanın olmamasını göstərir. Hətta 2000-dən, 3000-dən artıq olursa ESC-nin miqdarı, o da qaraciyərin hardasa trombozuna səbəb ola bilər. Burada da mən qeyd eləmişəm, yəni qaraciyərin birincili funksiya göstərməmək, qaraciyər əməliyyatdan sonraki hemorrag, əməliyyatdan arteriyal tromboz, axını, öd sızması, belə deyək, yəni öd stenozu, ondan sonra və digər ağırlaşmalar, yəni bəzən görürsən ki, əməliyyatın reanimasiya şöbəsində olan xəstələrdə yəni ilkin kəskin rədd etmə, yəni rejektin əmələ gələndə bunun üçün də gərək biz immunosupresiv dərmanlarının artırılması, bəzən görürsən ki, hətta biopsiya olaraq da biopsiya həyata keçirilir. Digər tərəfdən yəni əməliyyatdan ilk fazasında müəyyən infeksiyalar inkişaf eləyə bilər, ona görə də damar, məsələn, bu ağırlaşmalarıdır. Damar ağırlaşmaları 8-10% hallarda
damarlar ola bilər ki, hepatik arteriyan trombozları ola bilər. Ondan sonra hepatik arteriyan trombozları eğer bütün olarak yani tapılıb arteriyan trombektomiya və ya da ki, tekrar anastomoz olmazsa, onda qaraciyər, sonradan qaraciyərin daha bilirsiniz ki, yani qaraciyər 80-75%, 80% onu portal venadan gəlir. Portal venanın trombozu demək olar ki, qaraciyərin yani, funksiyalarının bitməsinə, əmələ gəlməsinə əsər səbəb ola bilər. Bu da nə görə ilk fazada hətta rəyənmə səbəbəsində olduğu bir müddətdə kifayət dərəcədə tapılıb, yəni, fiks olmalıdır. Digər tərəfdən yəni digər ağırlaşmalar rəyənmə səbəbəsində siz bunu görə bilərsiniz. Xəstəyə əməliyyatdan sonraki ən əksər transport mərkəzləri orada yəni xəstənin o drenaj qoyulur qaraciyərin altına. Orada əgər siz görsəniz, yəni o deyək ki, patoloji bir sarı maye gəlir, siz şübhələnə bilərsiniz ki, burada yəni, öd sızması var. Ona görə də bunu ilkin fazasında bunun likvidasiya edilməyə çalışmalısınız. Bunun için de yani bir neyse bir ameliyata götürmek olabilir. Ola bilər ki, intervensiyon radiologlar kömək eləsinler size. Veya da ki, o da sınırlı olan yarısı deyilir. Yöreğinimle keçerek istem yerleştirerek bu hastaları muayene edilmek mümkün. Bu infeksiyalarda da çekimli. Bunlar daha çok yani son dönem bir neyse günler sonra evine çıkabilir ama eyni zamanda bayaq qeyd elədiyim kimi beynimiz şöbəsində də bu yer olur. Və bu qədər yəni qaraciyər transplantasiyaları yəni intensiv terapiyası haqqında indi mən keçirəm pankreas transplantasiyaları və pankreas transplantasiyaları da yəni yenə də yəni qısa olaraq mən sizə qeyd edeyim ki birinci dəfə təbii ki 1966-cı ildə Minnesota'da bu ameliyatlar başlanmak kesinlikle indiye kimi Minnesota Üniversitesi pioner olarak bu sahanın pankreas transplantasiyasının pioneri olarak hala da devam ediyor. Ama başka merkezlerde yerini yetiriyor. Daha çok gösteriş bilirsiniz. Yani insülinden asıl olan diyabet hastalarıdır. Bu yani pankreas transplantasiyasının etkisini glukozanın yani daha çok ağır yani glisemik hastalar olan hastalara bu gözüldüğü. Çünkü artık birisi yani insülin pompaları var. İnsülinin daha çok insülin de çok böyle kontrol etmek mümkündür. Yani. Ama öyle grup hastalar var ki hala da pankreas hastaları ihtiyaçları. Şu süredir ki o hastalara ki pankreas öğrenin beraber bir yerde lazım olur o hastalar. Çox pankreas var. Öğrenin bir yerde transplantasyonuna ben çok fayda kapalı. Ameliyatın kabahçı yani hazırlık yine de yani qara ve ürək damar sistemine bakmak lazımdır. Ondan sonra bedenin body mass index deyilən bir bilirsiniz BMI deyilən. O digər ona baxmaq lazımdır. Məsələn bəzi sevməklər ancaq 30-dan aşağı olan xəstələrə mümkün edilir. Hətta eyni zamanda laborator olaraq C-peptidin səviyyəsinə baxmaq lazımdır ki, yəni doğrudan mı yəni funksiya etməyən aylıq pankreas transplantasiyalarında bir neçə tip olur bayaq qeyd elədiyim. SPK deyilir, simultaneous bir yerdə pankreasın var. Böyrəyin transplantasiyası, bəzi hallarda böyrək transplantasiyası olur, sonra bir neçə müddət keçir, ondan sonra pankreas transplantasiyası olur. Bir de ki, pankreas transplantasiyasının pankreas transplantasiyası, yəni pankreas transplantasiyası. Bunlar hamısı yəni kürür, amma daha çox indi klinik praktikada yani bir yerde karaciğer böreğine pankreasın bir yerde transplant
daha çok yayılmıştır. Pankreasın transplantasyonu için daha çok, yani çok dikkat edilmesi bu işlerden biri pankreasın nice götürülmesidir. Bu bilirsiniz. Yani duodenum burada pankreasın başında hayat edilir ve diğer de, burada görürsünüz dalaktır. Dalak, pankreas ve nazik bağırsak bir hissesi ve pankreas hamısı bir yerde, duodenum bir yerde hamısı götürülür. Damarların bir yerde ve garaz yere. Ondan sonra hazırlanarak o, burada arteriyel rekonstrüksiyon çok mühimdir. Yani görürsünüz ki burada iliyak harici ve dahili iliyak arteriyalar pankreasın yukarı mezenterik arteriye ve dalak arteriyasına burada küçülür, rekonstrüksiyon olunur. Ondan sonra portal venada burada yani hazır vaziyette bulunur. Ki yani nöbet edildi. Burada back table deyilir. Yani back table'da bu rekonstrüksiyon olmaktan teknikası gösterilir. Burada görürsünüz donor iliyak arteriyalarıdır. Bu kitidir. Sistemik arteriye ve yukarı çöz arteriyasındaki nöbetiyatı ameliyat yerine getirilir. İmplant teknikaları çok muhtelifdir. Burada ben çok vaktinizi atmak istemiyorum. Burada da yine de yani açık pankreas transplantasyonları var ve aynı zamanda robotik yani kapalı pankreas transplantasyonları var. Amerika Birleşmiş Devletleri'nde artık bir neyse metodları var ki bunlar yani biz robotik olarak da artık transplantasyonları yerine getiriyor. Bu recipient yani bu açık transplantasyonu burada görürsünüz. Rekonstrüksiyon olunmuş yani pankreas arteriyası. Pankreas arteriyası da değil, ümumi iliyak arteriya ve ümumi resipiyentin ümumi iliyak arteriyasını böyle end to side anastomoz edilerek yerleştirilir. Bu yani artık final hissesidir. Yani burada görürsünüz ki artık böyrek bir tarafta transplantasyon olur. Pankreasta burada transplantasyon olur. Tutulup iliyak arteriye, venası tutulup iliyak venaya ve pankreasın birisi duodenum hissesi ise burada iki cilt transplantası. Biri var drainage için, biri var sidik hissesine de tutulabilir. Bu gördüğünüz gibi. Diğer taraftan nazik bağırsaklara da tutulabilir. Enterik drainage diyebilir. Yani enterik drainage olan da görsünüz yani side to side anastomoz adarlı burada mexaniki elle de dikilebilir, aletlerle de dikilebilir. Nüfus saat merkezlerinin ekseriyyeti demek olur ki, enterik drainage edilir. Daha çok merkezler daha çok bladder drainage edilir. Yani sitik hissesini tutmaktan aralanırlar. Çünkü daha çok metabolik asidozlara falan da mesela. Buna göre de yani enterik drainage daha çok. Mühendisinden sonraki dövür tabii ki yani bizim esas fokus elemeli olduğumuz bir şey. Bu da yani pankreas transplantasyonu da karaciğer böbrek transplantasyonu olduğu gibi bütün postoperatif dövürde cerrahi hastalardaki olan hizmet yani yanaşı ameliyattan sonraki dövürde kişisel azaldıcı yani antibodiler mesela daha çok öyle kibarlar diyelim, ATG diyelim, time okulabilir o. Bundan istifade olunur ameliyattan sonra bir de ki belirlediğim gibi o cyclosporin, tacrolimus ondan sonra sinsep veya da ki steroidlerden istifade ederek bu immunosupresif rejimi sağlayabilir. Yani merkezden merkeze, her bir merkezin demir olarak ki öz pankreas ameliyatından sonraki dövrede bir protokollar var. Bu protokollar hem maye balans ölçümü nezarete alıyor. Diğer taraftan hatta öyle merkezler var ki rutin olarak yani hastalara heparin yani götürülür. Çünkü bu pankreas transplant hastalarının damarları daha test başta transplantasyon dönemine nispeten
Artist trombozu mermisi var. Ona göre de bunlar bir de ameliyattan sonra hastalara heparin. Ameliyattan sonraki dövrde yine de trombozlar amele gelebilir. Vena trombozları, ondan sonra arteriyel trombozlar amele gelebilir. En çok yani venöz trombozlar çok yani başka transplantlara nispeten. Ondan sonra pankreatitler meydana çıkıyor. Bu pankreatitlerin karşısını almak için de merkezler pankreasın o enzim fonksiyonunu aşağı salan dermanlar var. Somatostatin analog inhibitörleri var. Bunlardan sadece olur ve sandalye hastalığı 5-6 gün alırsa bu yerini yetinir. Ondan sonra da eve gelende de hatta o inhibitörleri eve gelir. Yani bu farklı olarak yani enterik anastomatik anastomozlardan sonra bazı hallarda yani anastomozun yani üzerinde o sızması meydana çıkıyor. Yani özünü peritonit şeklinde karın davruların olması, leukositlerin olması şeklinde özünü gösterir. Bazı hallarda hatta bu ameliyat bu tekrar olarak hastanın ameliyatlarına götürür. Ameliyat olması vacip olur, lazım olur. Texniki yani ağırlaşmalar, yani bayağı edilədiyim kimi texniki ameliyat pozunluklar trombozların, arteriyaların, damarların trombozlarına sebep olabilir. Mesela anastomozların sızıntısına sebep olabilir. Buna göre de texniki nöqteyi nəzərdən çox en çok pankreas transplantasyonlarında trombozlar olur. 5-15 faiz hallarda qarın daxil absislərin olması, qan axmalardakı yenə dediğim gibi görünüş hesabıdır. Bəzən görürsünüz, hastə ameliyyatın axılı tezlik aşağı olur. O biz görünmür ama ameliyyatın sonra hastə özünə gələndə, ayrılığından sonra tezlik yuxarı qalxır. Ondan sonra hansısa bir damar başlayır qan axmağa və bunun nəticəsində de yani, çox həyat üçün təhlükəli olan qalxalar verilmiş. Qeyri, yəni cərrahi ağırlaşmalar, yəni buna deyərdim daha çox yəni rədd etməyə, məsələn, rejeksiyonlar yəni pankreas transplantasiyalarında böyrəyə, qaraciyərə nisbətən daha çox. Demək olar ki, baxın, burada qeyd olunur ki, bir təqdim edilir. Bu rejeksiyonlar yerində çıxarılır. Ona göre de çok dikkatli olmak lazımdır. Eğer hastada glukoza yüksek seviyede olursa, ondan sonra amilazanın glukoza da kadar yüksek olursa, onda şüphelenmek lazımdır ki bunda hastada reddetme reaksiyonu var. Ameliyattan sonraki dövrde o diğer eğri cerrahi ağırlaşmalar müxtəlif o CMV infeksiyalardır, HCV'dir, ondan sonra bakteriyalar, virus mənşəli, bakteriya mənşəli, göbələ mənşəli, yəni infeksiyalar ola bilər. Ondan sonra ameliyyatdan sonra post transplantasyon, lütfuq olabilir, disiz deyilir. Transplantasyonlar için karakterik olan bir ağırlaşma, o meydana çıxa bilər. Bunun için de yani bu regular olarak ben bu kadar yani çok teşekkür ederim yani kulak astığınıza göre bu bizim üniversitenin transplantasyon brigadasıdır, sivil listesidir. Meleksanada çekmişimiz ilgili. Bence işte, herhangi bir sualınız olsa buyruk verebilir. Çok sağ olun. Sonunda onu da qeyd edeyim ki, yani bu Upstate Üniversitesi Syracuse şehrinde yerleşir, New York ştatında. Bilirim ki çok tələbələr həvəs göstərirlər. Siz her zaman sizi burada gözləmək, görmək şad olardı. Biz
Azərbaycan Amerikan Asosiasiyası olarak da böyle bir fəaliyyətler göstərir ki, tələbələrə, sizlere bir yardım edin ki, siz Amerika'da ve Avrupa üniversitelerinde özünüzü bilirler, görəsiniz, özünüzü dəstək edəsiniz, daha müvəffəqiyyətli olasınız. Uğurlar, sağ olun. Sualı olan olsa buyursun. Teşekkür ederim. Rauf doktora maraqlı məlumatları, maraqlı təlimatı bizimle paylaşdığı için dəyərli təşəkkürümüzü bildirik. Sos salındakta. Kollegalarımızın sualları varsa chat bölmesini yaza bilərlər və ya əl qaldıra bilərlər. Yuxarıda iki sual var idi doktor. Mən onları səsləndirim istəyirsinizsə. Bəli, buyurun. Rəşad Rızayev soruşur. Sualım belədir. Transplantasiyadan sonra psixiatrik xəstəliklərə rast gəlinir. Bunlara misal istərdim. Hansılardır və səbəbi? Yani daha çok yani transplantasyondan sonra belə deyim ki daha çok rast gəlinən delirium olur mesela bu hastalarda belə bir şekilde ondan sonra belə müxtəlif bu şekilde pozuntu olur. Digər tərəfdən isə əgər hastalarda psixiatrik hastalık olubsa da əməliyyatdan qabaq bu transplantasyondan sonra onların o hastalıkları da bir qədər elə ki aktivləşə bilir. Əgər remisiya fazasındadırsa bir hastalıklar da bu steroid verilmesi nəticəsində ağır bir stres geçirilir hastalıklar tabii ki. Bundan sonra bu elə ki bu psif hastalıklar aktivleşebilir. Ona göre de yani əməliyyatdan qabaq bunlar screening olmaq, psikiatrin yani məsləhət verilməsi, dərmanlarının remisiya fazasına geçirilməsi çok mühimdir ki, bunlar nəzərə alınmalıdır. Əməliyyatdan sonradakı yəni bütün xəstələrdə yəni məsələn delirium halları filanları meydana çıxa bilər ki, bunlar da yəni müvafiq olaraq nəzərə alınmalıdır. Sağ olun doktor. Daha bir sual var idi. Salam doktor. Xəstənin 70 yaşı var. Azlıq şəkər 300-400 arası dəyişir. Qaraciyər sirozundan əziyyət çəkib birlə yaxındır. Həftədə iki dəfə albumin köçürülür. Xəstə haqqında məlumatım bu qədərdir. Bu xəstəyə qaraciyər transplantasiyası neçə faiz göstəriş ola bilər və praktikada sirozlu xəstələrdə belə bir yanaşma varmı? Sağlam toxumaya kimi rezeksiya aparılsın sirozlu xəstədə. Öncədən təşəkkür edirəm. Məsələn, xəstə haqqında çox kiçik bir məlumat var. 70 yaşlı bir xəstədir, şəkərli diabeti də var, başqa yanaşı xəstəlikləri də var. Təbii ki, yəni indi yaş özü əks göstəriş deyil. Amma indi həmin o xəstə başqa yəni ürək damar sistemi deyil, başqa sistemlərə də yoxlanılaraq yəni təbii ki, transplantasiya üçün nəzərə alına bilər. Amma indi buradan mən deyə bilmərəm ki, yəni məsələn, xırıza kiçik məlumata görə qərar vermək çətindir ki, yəni buna transplantasiya lazımdır, yoxsa lazımdır. Digər tərəfdən isə məsələn, qaraciyər sirrozu ilə olan xəstələrin əksəriyyətində qaraciyərin özü tamamilə sıradandır. Buna görə də qaraciyəri məsələn, asanda, əməliyyat vaxtı baxanda elə bir yəni salamat yeri olmur ki, oranı saxlayasan digər tərəfini təsir edir. Buna görə də qaraciyəri tamamilə yəni, transplantasiya edəndə əgər sirroz varsa, onun ki, qaraciyər kəsməli, inkişaf edibsə, o qaraciyər əvəzlənir, yəni götürülüb yerini təzəsə. Amma bayaqları qeyd elədiyim kimi, oxjoları qaraciyər transplantasiyaları deyilir. Xüsusilə də ki, məsələn, kəskin hepatit, yəni o xəstələr, məsələn, hepatit B-yə bağlı xəstələr olur. Onlardan yəni, məsələn, o yoldaşın dediyi kimi, qaraciyər yəni bir hissəsi kəsirib götürülə bilər. Oxjoları qaraciyər yəni, götürülə bilər. Və bir müddətdən sonra qaraciyər öz regenerasiya edir. Və immunosupresiv dərmanlar da yəni kəsildikdən sonra həmin o xəstənin öz qaraciyəri regenerasiya edir. Amma yəni bax qaraciyər o sirrozlu xəstələri olan xəstələrdə gərək qaraciyər tamamilə sağalır. Sual soruşan və digər həmkarlarımız bir neçə sizə təşəkkürünü bildirir. Daha bir sual var. Tromboz əleyhinə dərmanlarının istifadəsində ciddi əks göstəriş varsa, bu vəziyyət necə idarə olunur? Tromboz əleyhinə. İndi əgər xəstədə mən belə başlayacağım ki, DVT, əgər yəni, dərin veynaların DVT, ondan sonra və ya da ki, bu xəstələrdə
Elə xəstələr ola bilər ki, onlar da pulmonar arteriyan tromboz ola bilir xəstələr. Yəni, ola bilir bəzi əməliyyatdan sonra. İlkin fazada gəlir, yəni qanaxma qorxusu varsa, bu xəstələrdə o aşağı boşu eynəyə filtrlər yerləşdirilir ki, o iritimi filan, o baxışını alsın. Bu bir. İkincisi də ki, əgər yəni xəstəyə elə xəstələr var ki, digər qrup xəstələr var ki, heç onlarda DVD və yaxud da vaziyyər arteriyasının trombozu, trombozu yəni yoxdur, amma xəstəyə eyni zamanda anti deyək ki, son əmələ gəlməsinin qarşısını alan dərmanlar bilirsiniz, çox sayılıdır, yəni heparin, sağ molekulu heparinlər ola bilər, yəni qrup dərmanlar var, yəni hətta aspirin. Onlar da yəni indi balanslaşdırılmalıdır, yəni çox ehtiyatlı olmaq lazımdır. Çünki də ki, ilkin əməliyyatdan bir neçə gün keçən bilməkdir. Çünki o dərmanlar qanaxmaya səbəb olur. Amma indi baxmaq lazımdır. Yəni, bizə deyirlər o risk benefit məsələsidir. Nə, sən istəyirsən tromboz olsun, yoxsa qanaxma olsun. Tromboz təbii ki, daha qorxuludur. Yəni, çünki tromboz olsa oradan edilir. Amma qanaxma olsa, yəni qanaxma ondan sonra xəstəni əməliyyatxanaya götürmək də olar. Ondan sonra antitrombotik dərmanların dozasını azaltmaq olar. Ona görə də bu belə bir balans etməlisən. Aydın doktor. Robiya həkim əl qaldırıb söz istəyir. Buyurun. Çox sağ olun, doktor. Maraqlı prezentasiyanıza görə ilk öncə. Mən sualım buydu ki, pankreatit olanda düz mü başa düşdüm? Yəni, graftda toxunulmur mu? Yəni, yox. Sadəcə Pinterest mi verilir? Hə, onu sadəcə olaraq, pankreatit olanda bəzi xəstələrdə ola bilər. Və sadəcə olaraq elə, yəni, diyet modifikasiyası olunur, digər tərəfdən, yəni, baxmaq, məsələn, o enzim əleyhi dərmanlar var, yəni onlardan istifadə etmək olar. Və bir də ikinci pankreatit öz-özünə olmur, yəni sadəcə. Bəzən biləcək ki, məsələn, bu rədd etmə nəticəsində də elə pankreatit meydana çıxırlar. Ona görə də, yəni, o rədd etmənin qarşısını alaraq da yəni, bu pankreatit qabılan olur. Çox sağ olun, doktor. Hələ ki, chat bölməsində başqa bir sual yoxdur ya da əl qaldıran digər həmkarlarımız yoxdur. Mən iki sualım var, doktor, icazənizlə mən sualları səsləndirmək istərdim. Qaraciyyə transplantasiyasında hepatik greft reperfüzyondan sonra bəzən artemiyalar yaranır, bəzən hatta asitola qədər gedir bu hadisə. Bunların görülmə insidansı nə qədərdir və qaraciyyə transplantasiyası əməliyyatında belə bir aritmiya oluşursa, bunun postoperativ olaraq bir morbidite üzərinə etkisi, anlamlı bir etkisi varmı? Əlbəttə, yəni çox yaxşı sualdır. Yəni, bilirsiniz ki, yəni onun qarşısını almaq məsələsi də var təbii. Hətta bəzən görürsünüz ki, xəstə belə asistoliyə də ola bilər, xəstə ölə də bilər, əməliyyatı da olur, deyə belə. Bu da bir neçə səbəbdən ola bilər, təbii. Bilirsiniz ki, yəni bu qaraciyəri, ümumiyyətlə orqanları saxlamaq üçün mayələr, məhlullar var. So, University of Wisconsin Solution var, sonra HDK məhlullar var. O xüsusilə də ki, məsələn, o University of Wisconsin Solution məhlulunda orada potasium, yəni kaliumun miqdarı çoxdur, yəni 140 miqdar. Məsələn, əgər o qara potasium, yəni kalium əməliyyat vaxtı, yəni yuyulub da belə, yuyulub çıxarılmasa, o birdən-birə, yəni o qədər yüksək dozada potasiumun o, deyək ki, o sistem, qan damar sisteminə daxil olması, yəni o aritmiyalara səbəb ola bilir, xəstənin asistolasına səbəb ola bilər də belə bir şəkildə. Digər tərəfdən isə yəni bu qaraciyyə transplantasiyası çox hemodinamik intrav əməliyyat daxili olaraq belə hemodinamik stabilitələr, yəni hemodinamik uyğun belə dinamikanın pozulması ilə nəticələnə bilər. Onun üçün də yəni hər hansı bir mayələrin çox verilməsi intravektiv olaraq yəni aritmiyalara səbəb olur və ya da ki az verilməsi aritmiyalara, taxikardiyalara
səbəb ola bilər belə. Ya bu şəkildə də yəni intraoperativ olaraq mən sizə deyim ki, indi mən deyə bilmərəm ki, belə. Mən hesab edirəm ki, hardasa bir 20-30% hallarda belə bir aritmiyalar, disaritmiyalar meydana çıxa bilər belə bir şey. Bunun üçün də yəni ən əsas odur ki, nə deyir ki, yəni ümumiyyətlə cərrahiyyənin müvəffəqiyyəti bir ingilislər belə deyirlər, choose well, cut well, get well. Belə bir şey var, cərrahiyyənin müvəffəqiyyətidir. Yəni ki, xəstələrə uyğun şəkildə seçməlisən, yəni əməliyyatdan qabaq mütləq yəni əmin olmaq lazımdır ki, hemodinamik olaraq davam gətirəcək ürək damar sistemi yaxşıdır, ondan sonra ejection fraction-ı kifayət dərəcədədir, pulmonary hypertension deyirlər, yəni o yəni müəyyən hətta məsələn o peşin üstündə olanda yəni onlar artıq əks göstərişdir. Yəni bu şəkildə yaxşı xəstələr seçməlisən, intraoperativ olaraq yaxşı əməliyyat etməlisən. Əməliyyat vaxtı təsəvvür edin ki, texniki olaraq müəyyən bir problemlər yarana bilər, qanaxma falan ola bilər. O xəstənin təzyiqini aşağı salır. Yəni anesteziyolog qan başlayır verməyə, mayələr verir. Belə bu şəkildə yəni hemodinamik stabillik pozulur yəni intraoperativ olaraq. Bu da yəni o aritmiyalara, ölümə filan bu səbəb ola bilir. Onun üçün də qorunmaq çox mühümdür. Həm də ki, yaxşı anestezioloji yardım olmalıdır ki, əməliyyatdan sonraki əməliyyat vaxtı, əməliyyatdan o saat sonra yəni kontrol edə bilsin. Aydın doktor, çox sağ olun, təşəkkür edirəm. Başqa bir sual hələ ki görsəm mi, ya da əl qaldır. Dəyərli kolleqlər, əgər sual soruşmaq istəyirsinizsə, chat bölməsinə yaza bilərsiniz və ya əl qaldıra bilərsiniz. Sualınızı birbaşa səsləndirə bilərsiniz. Hələ ki, digər sual yoxdur, mən o zaman fürsətdən istifadə edib bir sual daha soruşum, doktor. Biraz əslində transplantasiyanın hüquqi tərəfindən bağlı olacaq. Bizim ölkəmizdə kadavradan transplantasiya edilmir, lakin Türkiyədə edilir və kifayət qədər yaxşı nəticələr hasil olur. Lakin burada belə bir məsələ vardır ki, bir şəxs, misal üçün, öz orqanını bağışlayırsa, rəsmi olaraq qaydada belə, həmin şəxs beyin ölümü getirsə belə, o nakildən öncə onun birinci dərəcəli ailə üzvlərindən də icazələr alınır. Əgər icazə verilməsə, məsələn, şəxs özü icazə verir, lakin ailə üzvləri onun vəfatından sonra icazə vermirsə, onda həmin orqanı transplantasiya üçün almırlar. Bu proses Amerikada necədir? Onun haqqında maraqlı gəldi mənə, paylaşa bilərsiniz məlumat. Bu ölkədən ölkəyə təbii ki, fərq edir. Ölkənin o, deyək ki, o xüsusiyyətlərinə, yəni mədəniyyətinə, dini adət-ənənələrinə müvafiq olaraq bu qanunların əsasən seçilir. Amerika Birləşmiş Ştatlarında da belədir. Yəni, düzdür. Hər kəs, yəni, hətta, məsələn, hər kəsin yəni, soruşulur. Hətta, məsələn, deyək ki, gedib o maşın necədir, o maşın almaq üçün istifadə olunur. O necədir, o prava də belə orada. O pravalara da belə yazılır ki, yəni, bunda bu icazə verir, yoxsa vermir də belə orqan köçürülməz. Burada belədir ki, hətta məsələn orada yazılsa ki, hə, icazə verilir, o yenə də onun o növbəti, deyək ki, növbəti ondan sonraki adam kimisə, ailə üzvü də belə buna cavab deyə olan adam. Ondan mütləq yəni soruşulur, yəni, əgər qohum əqrəbəsi icazə verməsə, yəni, orqanı götürə bilməz. Amma elə ölkələr var ki, yəni məsələn, Avropa ölkələrində daha çox, yəni o İngiltərədə də soruşulur. Amma başqa ölkələrdə, yəni, mən bildiyim qədər Belçikada, ondan sonra İspaniyada filandır. Yəni, əgər xəstə özü icazə veribsə, yəni, götürülür də belə, qohumuna icazə alın. Mədəndə doktor, çox təşəkkür edirəm. Başqa sual var mı? Bir sual gəldi. Orqan çatışmazlığının müalicəsində kök hüceyrələrdən istifadə praktikada var mı? Bugünkü gündə hələlikdə yoxdur. Yəni, məsələn, indi ola bilsin ki, gələcəkdə istifadə olunsun, deyək ki, qaraciyyə sirrozu ilə olan xəstələr, saçmalı olan xəstələr, o kök hüceyrəsi yerləşdirib müəyyən bir funksiya almaq olur. Amma bugünkü gündə hələlikdə bu praktikada yox. Evet, 99. Daha bir sual var.
Salam, sizin sahənizdə graft versus host disease xəstə disease riski nə qədərdir? Böyrək transplantasiyalarında, pankreas transplantasiyalarında çox azdır. Məsələn, 1%-in altındadır. Amma məsələn, qaraciyər transplantı əvvəllərdə daha çox olardı. Yəni 5%-in altındadır özləri qaraciyər. O daha çox rast gəlinir. O fümikliyi götürən xəstələrdə. Əslində artıq 1 saat yarım oldu. Doktor, vaxtınız var mı sual cavab üçün yoxsa artıq? Buyurun, mən vaxtım var. Elə biraz var. O zaman 10 dəqiqəyə yekunlaşdıraq istəyirsinizsə, son sualları alaq. Və bu arada biz həmişə evaluation form hazırlayıb atırıq uşaqlara, yəni seminarlardan sonra və açar söz işlədirik. Bu səfərki açar sözümüz tacrolimusdur. Əsas immunosupresant dərman, yəni home message kimi yadımızda qalsın bu da. Evaluation formda istifadə edəcəyik. Buyur Ziya. Növbəti sual hələ ki yoxdur, gözləyə biləriz. Doktor, biz zaten webinarların sonuna doğru bir online xatırə şəkli çəkdirdik. Əgər siz də uyğun görürsünüzsə bir xatırə şəkli çəkdirək. Ruqiyyə həkim bunu üzrə eləyəcək məncə. Buyurun. Kameraları aça bilərsiniz mi? Çox sağ olun. Çəkdim artıq. Sağ olun, təşəkkür edirik hər birinizə. Oldu. Çox sağ olun. Mən çox şad oldum sizlərlə. Təbii ki, çox çətin zamandır indi. Bir tərəfdən pandemiya ki var, bu COVID. Təbii ki, sizin o dərs oxumanıza, ondan sonra müəyyən planlarınıza təsir eləyib. Amma ondan, yəni, həvəsdən düşməyin. Oxumalarınızı davam elətdirin. Təbabət, yəni belə bir şeydir ki, gəlib həmişə yeri oxuyasan, hazırlaşasınız, imtihanlarınızı yəni hazırlaşan. İndi şükür ki, indi bu saat çox yaxşı bir zamandır. Azərbaycan müstəqildir. Hər hansı bir azadsınız getməyə. Həm ölkənizdə, digər tərəfdən Amerikada gedə bilərsiniz, yaxında Türkiyə var, gözəl mərkəzləri var, təlimlər keçə bilərsiniz. Ondan sonra Avropa var, Almaniya çox gedirlər. Yəni, çox imkanlarınız çox-çoxdur. Ona görə də yəni, sizi hamınızı uğurlar arzu edirəm. Biz də Amerikada yerləşən burada himlər olaraq hər zaman sizə dəstək olmağa çalışacaq. İstəyirik ki, siz də yəni, daha çox müvəffəq olasınız. Xalqınızı həm harda olursunuz da olun, küməyinizi göstərəsiniz. Çox sağ olun, doktor. Sağ olun. Çox başqa sağ olun. Başqa bir sualı olan? Başqa bir sual hələ ki görsən mi, doktor? Doktor, bir sual verə bilərəm. Buyurun, səsi. Səsim gəlir. Bəli, eşidirik. Doktor, deməli, tutaq ki, xəstə əməliyyat edildi. Əməliyyat masasında akut ya da hiperakut mərhələdə, daha doğrusu hiperakut mərhələyə dənk gəlir də. Yəni, bütün səhərlərə rəqmən yəni, orqan rədd edildi, graft rəddi. Yəni, belə bir halda o orqanın həmin xəstədən alınıb başqa bir xəstədə istifadə edilməsi üçün bir hal mümkündürmü, yoxsa o prosedur necə işləyir tam olaraq? Çox çətin yəni, bir şeydir, haldır, yəni rast gəlinir. Amma belə hallar ola bilir. Yəni. Hətta məsələn, bir neçə ay bundan qabaq bizdə də belə bir xəstə oldu. Biz yəni o qrafti çıxartdıq. Ondan sonra biz onu yuduq məhlulla təbii. Ondan sonra biz onu pump deyirlər də, böyrək pumpu deyirlər belə. O pumpaya qoşduq və biz bir gün demək olar ki, o pompada yəni sirkulasiya elədi. Və eyni zamanda da xəstənin də baxdıq ki, nədən bu xəstədə
rejection olubdur. Ona görə də biz təcili olaraq o saatı hastaya plazmaferezis deyirlər. Yəni, plazmaferezis vasitəsilə o sirkulyasiya eləyən o antibodiləri, o rejection törədən o faktorları sıradan çıxartdan dövrandan absorb eləyərək yəni plazmaferezis vasitəsilə onları çıxartdıq. Sonra onları IVIG filan dərmanları vurduq. Ki minimala insin. Ondan sonra növbəti günü biz təşkilər ilə xəstənin özünə biz onu transplantasiya elədik. Çox xoş, çox yaxşı oldu ki, elə bu da xəstə qəbul etdi. Yəni, xəstə də yaşayır, haradasa bir altı keçirdi. Xəstə yəni, heç bir problem olmadan prosedura yerinə. Bu çox, yəni deyirəm, elə mərkəzlər var. Əksər hallarda yəni o qrafti demək olar ki, itirirlər. Əksər hallarda hətta bəzən görürsün, intraoperativ yenə də plazmaferezi filan eləyirsin, yenə də xeyir olunur. Əksər vaxtlar bu qrafinin itirilməsi ilə nəticələri. Amma indi məsəl üçün, indi, təbii ki, teoretik olaraq olar. Yəni. Məsələn, bayaq qeyd elədiyim ki, o qrafti çıxartıb təzindən yuyub, təmizləyib, ondan sonra onu bir maşın, indi bu saati bilirsiniz. Yəni, o örəc yer, hətta pompları var, ondan sonra örək pompları var. Normal termik ondan sonra. Başqa bir reksiyon mövzusudur. Amma yəni, bunlar var yəni. Bunlar vasitəsilə o orqanı optimizə edib təkrar istifadə eləmək olar yəni. Təşəkkürlər. Başqa sual yoxdursa artıq yekunlaşdıraq və doktora bir daha təşəkkür edirik ki, dəyərli zamanını bizə ayırdı. Bilirik ki, siz də çox məşğulsuz. Yəni, çox sağ olun ki, həqiqətən gəldiniz və vaxtınızı bizə ayırdınız. Görünür ki, başqa sual yoxdur. Yekunlaşdıra bilərik o zaman. Bir daha təşəkkür edirik. Amaya. Sağ olun. Təşəkkür edirik. Uğurlar sizə. Sağ olun. Çox sağ olun.